İfadeni sadeleştirin. İrrasyonel bir ifade verilip 4. dereceden 7 üstelik kök altında 48. Bu ifadeni sadeleştirme için, yani kökten azad etme için kök altında olan ifadeni tam kvadrata ayırmağa çalışaq. Birinci növbədə tam kvadrata ayırmaq üçün düsturu yazaq. A üstəyər B'nin kvadratı bərabərdir A kvadratı üstəyər 2AB üstəyər B kvadratı. Bu düstura əsasən bunu kök altı ifadəni tam kvadrata ayıraq. Yəni 7 üstəyər kök altında 48-i bu şəkildə yazaq. Birinci növbədə bu kök altını 48-dən başlayaq. Bu fərz edir ki, bu ortadakı həddir. 2 vurulsun AB-dir. Onda burada yazaq 2 və birinci hədd və ikinci həddin hasili. Bu kök altını 48-in özünü, əgər bunu birincidən kök altında 4 vurulsun 12 şəkildə yazsaq, 4-dən 2 çıxır. 12 də qalsın burada olduğu kimi. Deməli, bunu 2 bu olsun, həmin kök altında 4 vurulsun kök altında 12. Kök altında 12. İndi bu kök altında 12-nin özü də öz növbəsində 3 vur 4 kimi yazsaq və yaxud da 2 vur 6 kimi yaza bilərik. Amma biz 3 vur 4 şəkildə yazaq ki, 3 deyil 4 də 7-yə bərabər olur. Bunun gələcəkdə bundan istifadə etmək üçün. Onda bunu yazaq 2 vurulsun kök altında 3, birinci ədd və ikinci ədd kök altında 4. Deməli, birinci əddimiz oldu kök altında 3, onda bunun kvadratı buraya əlavə olunmalıdır. Və ikinci ədddir kök altında 4-dür ki, bunun da kvadratını buraya əlavə edirik. Deməli, alındı, artıq tam kvadrat alındı. Bu 3 üstəgəl kök altında 48 üstəgəl 4-dür. 7 üstəgəl kök altında 48 ki, bizim də ifadəmiz buna bərabər. Deməli, bu ifadəmiz olur kök altında 3 üstəgəl kök altında 4-ün kvadratı. Deməli, tam kvadratı ayırdıq, alındı kök altında 3 üstəgəl kök altında 4. Onda bu ifadəni yazaq burada bu ifadənin yerinə. Bunu yazsaq, onda ifadəmiz alar belə bir şəkil. Bərabər olar kök altının, daha doğrusu 4-cü dərəcədən kök altında 3, üstəyər kök altında 4-ün kvadratı. Bu da bərabər olar. Köklər 4-lə burada 2 ixtisar olar kökünün xassəsinə görə. Bu alınar kök altında 3, üstəyər kök altında 4. Kök altında 4 də öz növbəsində 2-yə bərabərdir. Onda bu bərabər olar kök altında 3 üstəgəl 2. İndi bu ifadənin özünü də öz növbəsində sadələşdiririk. Yəni bu dəfə kök altında 3 üstəgəl kök altında 3 üstəgəl 2. Deməli bu dəfə kök altında və yaxud da 2-ni birinci yazaq. 2 2 üstəgəl kök altında 3-ü. 2 üstəgəl kök altında 3-ü də tam kvadrata ayırmağa çalışaq. Bu dəfə kök altında 3-dən başlayaq. Deyək ki, bu ortadakı həddimiz 2AB kök altında 3-dür. Kök altında 3. Onda burada olmalıdır bir 2. 2 misli. Deməli, bir həddimiz olur kök altında 3. İkinci həddə olsun, deyək ki, 1 bərabərlik hələlik mürəkkəbləşdirmək üçün. Başqa bir hədd əlavə eləməyik. 1 heç bir şey dəyişmir. Deməli, onda bir həddimiz oldu kök altında 3, ikinci həddimiz də 1. Yəni, 1-in kvadratı üstəgəl bu tərəfdə olmalıdır kök altında 3-ün kvadratı. Bu cəm isə bizə verir, əgər mötərizələr açsaq, 1 üstəgəl 2 kök altında 3, üstəgəl kök altında 3-ün də kvadratı olur 3. Yəni, 4 üstəgəl 2 kök altında 3 alırıq. Amma bizdə isə ifadə 2 üstəgəl kök altında 3-dür. Müqayisə eləsək, görürük ki, bu aldığımız ədd bunun 2 mislinə bərabərdir. Deməli, bu bərabər olub 1 üstəgəl kök altında 3-ün kvadratıdır bu. Əslində, biz tam kvadratı ayırdıq. Belə bir ayırdığımız ifadə 1 üstəgəl kök altında 3-ün kvadratı. Amma alınan ədd bizim ifadəyə bərabər deyil. Bizim həddin 2 qatına bərabərdir. Ona görə də bunu tam kvadratı ayırmaq üçün bunu 2-yə vurub bölsək, 2-yə vurub bölsək, onda alınar belə bir ifadə. Yəni, 2 üstəgəl kök altında 3-ü 2-yə vuraq, 2-yə vuraq və bölək. Onda surətdə alınar 2, daha doğrusu mötərizəni birbaşa açsaq,
Metreden alsak bir başa 4, üstte yer 2, kök altında 3, metrede ise 2. Bu ifade ise beraber oldu buna. Bu da hansı ki beraberdi bir üstte yer kök altında 3'ün kvadratına. Onda bunu nəzərə alsaq bunu yaza bilərik. Bu bərabərdir 1 üstü yer kök altında 3'ün kvadratı bölünsün 2. İndi bütün bunu qoyaq 2 üstü yer kök altında 3'ün yerinə. Deməli bu bərabər oldu. Əvvəlində də yazaq ki bu 2 üstü yer kök altında 3'dən başlamışdıq. Bunu 2'yə vurduq, böldük, alındı belə bir ifadə. Bunu yəni indi qoyaq burada bizim ifadədə yerinə. Bərabər olar bu. Bərabər kök altında 1 üstü yer kök altında 3'ün kvadratı bölünsün 2. Bu da bərabərdir. 1 üstü yer kök altında 3 müsbət olduğunu görə, bunu əgər birinci belə bir şəkildə yazaq, köklərin nisbəti kimi yazaq, 1 üstü yer kök altında 3'ün kvadratı bölünsün kök altında 2. Bu da bərabərdir. Bu surətdəki ifadədən 1 üstü yer kök altında 3 həmişə 0'dan böyük olduğuna görə kökdən birbaşa yaza bilərik. 1 üstü yer kök altında 3. Yəni, əgər bu məlum olmasaydı işarəsi, onda moduldan 1 üstü yer kök altında 3 çıxardı. 1 üstü yer kök altında 3 modul. Amma 1 üstü yer kök altında 3 müsbət olduğuna görə birbaşa 1 üstü yer kök altında 3 yaza bilərik. Yazdıq bunu. Məxrəcdə isə kök altında 2. İndi biraz da sadələşdirə bilərik. Məxrəci kökdən azad edirik. Yəni, ifadələrdə adətən məxrəci də irrasionaldan azad etmək qəbul olunur. Bu da bərabər olar. Bunun üçün surətdə məxrəci də kök altında 2-yə vuraq. Onda məxrəci də alınar 2, surətdə isə kök altında 2, 1 üstə yer kök altında 3. Ki, bu da bizim olur ifadənin sadələşdirilmiş vəziyyəti. Deməli, cavab olur, kök altında 2 vurulsun, 1 üstə yer kök altında 3 böl 2. Əgər video xoşunuza gəldisə, videonu paylaşıb bəyənməyinizi və kanala abunə olmağınızı xahiş edirəm.